Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsində dəyişikliyi edilməsi haqqında Azərbaycan Respublikasının qanununu təsdiqləyib. Sənədə əsasən bank və ya bank olmayan kredit təşkilatı tərəfindən mərkəzləşdirilmiş kredit reyestrinə və kredit bürosuna banklar haqqında, bank olmayan kredit təşkilatları haqqında və kredit büroları haqqında Azərbaycan Respublikasının qanunlarında nəzərdə tutulmuş məlumatların həmin qanunlarda müəyyən olunmuş qaydada təqdim edilməməsinə yaxud tam, düzgün və ya vaxtında təqdim edilməməsinə görə vəzifəli şəxslər 1500 manatdan 2000 manata dək məbləğdə, hüquqi şəxslər 10000 manatdan 12000 manata dək məbləğdə cərimə ediləcək. Kredit İttifaqı tərəfindən mərkəzləşdirilmiş kredit reyestrinə və kredit bürosuna kredit İttifaqları haqqında və kredit büroları haqqında Azərbaycan Respublikasının qanunlarında nəzərdə tutulmuş məlumatların həmin qanunlarda müəyyən olunmuş qaydada təqdim edilməməsinə yaxud tam, düzgün və ya vaxtında təqdim edilməməsinə görə vəzifəli şəxslər 150 manatdan 200 manata dək məbləğdə, hüquqi şəxslər 1000 manatdan 1200 manata dək məbləğdə cərimə ediləcək. Azərbaycan qoşulmama hərəkatına yeni nəfəs gətirməklə nümayiş etdirdi ki, bir çox prosesləri, mənfi dinamikanı dəyişmək və müsbət nəticələr vermək iqtidarında olan fəal iş bizim marağımızdadır. Bu barədə politoloq Tofiq Abbasov bildirib. O, xatırladıb ki, 3-cü dünya ölkələrində koronavirus pandemiyasının fəsadları ilə bağlı problemləri müzakirə etmək və bu dövlətlərə dəstək göstərmək üçün məhz Prezident İlham Əliyevin təşəbbüsü ilə pandemiya şəraitində Dünya Səhiyyə Təşkilatı rəhbərliyinin və 40 ölkənin iştirak etdiyi Mas qrupunun zirvə görüşü keçirilib. Stat, sirr deyil ki, bir çox ölkələr maliyyə vəsaitinin, tibbi vasitələrin və texnologiyaların çatışmazlığı ilə bağlı böyük problemlər yaşayır. Zirvə görüşünün keçirilməsi çox böyük uğur oldu və bir çox Asiya, Afrika və Latin Amerikası ölkələri bu imkanlardan istifadə etdilər. Bu halda Azərbaycan kritik vəziyyətdə olan dövlətlərə köməkliyi göstərməsi üçün driver rolunda çıxış etdi. Statın sonu. Ekspert Azərbaycanın mehriban qonşuluq, sərhədlərin toxunulmazlığı, başqa ölkələrin suverenliyinə hörmət normalarına özündə əks etdirən Bandung prinsipinə sadiq olduğuna əminliyini ifadə edib. Politoloqun fikrincə, Bakı qoşulmama hərəkatı çərçivəsində fəal hərəkət verici qüvvəyə çevrilib. Azərbaycan öz missiyasını müvəffəqiyyətlə yerinə yetirir. Qoşulmama hərəkatına üzv ölkələrin ümidlərini doğruldur və bu təşkilatın gələcəyi üçün münbit zəmin yaradır, deyə politoloq bildirib. Xatırladaq ki, Azərbaycan 2019-cu ildə 3 illik müddətə qoşulmama hərəkatına sədrliyi qəbul edib. Ata Abdullayev barəsində həbs qəti imkan tədbiri uzadılıb. Məhkəmə istintaq orqanının təqdimatı ilə Səbail rayon məhkəməsində həbs müddətinin uzadılması ilə bağlı təqdimata baxılıb. Məhkəmənin qərarı ilə Abdullayev barəsində həbs qəti imkan tədbirinin müddəti daha 3 ay uzadılıb. Qeyd edək ki, bu il martın 14-də Ata Abdullayev Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb və barəsində Səbail rayon məhkəməsi tərəfindən 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələri İdarə Etmə Birliyi birgə açıqlama yayıb. Açıqlamada deyilir, bir ildən uzun müddətdir davam edən SARS-CoV-2 pandemiyası bütün dünyada mühüm səhiyyə problemi olmaqla birlikdə sosial və iqtisadi cəhətdən də ciddi çətinliklər yaratmaqdadır. SARS-CoV-2 infeksiyasına qarşı aparılan tədbirlər, peyvəndlənmənin təşkili və effektivliyinin öyrənilməsi baxımından ölkəmiz dünyada ön sıralardadır. Koronavirusların mutasiyaları nəticəsində son zamanlar meydana çıxan yeni variantlar bütün dünyada ciddi narahatlıq doğurur. Ölkəmizdə epidemioloji vəziyyətin nəzarətdə saxlanması üçün görülən tədbirlər çərçivəsində Milli Hematologiya və Transfüziyologiya Mərkəzinin Genetik Diagnoz Mərkəzində SARS-CoV-2 virusunun genetik variantlarına dair mütəmadi analizlər aparılır. Aparılan araşdırmaların növbəti mərhələsində son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınmış nümunələrdən Delta variantı və Britaniya variantı aşkar olunub. Dünyada və ölkəmizdə aparılan tədqiqatlardan əldə olunmuş nəticələrin təhlili bir daha aydın göstərir ki, virusun yeni və sürətlə yayılan təhlükəli variantlardan qorunmağın ən effektiv yolu vaksinasiyadır.
Bir daha bütün vətəndaşlarımızı vaxt itirmədən vaksinasiya olunmağa çağırırıq. Unutmamalıyıq ki, vaksinasiya ilə yanaşı fiziki məsafənin saxlanılması, maskalardan istifadə və əl təmizliyi kimi qaydalar virusun variantından asılı olmayaraq xəstəliklərdən qorunmağın ən effektiv və yeganə yoludur. FETÖ'ye göre Türkiye ordusundan xaric edilenlerin sayı açıqlanıb. Fethullah Gülen terror gruplaşmasına karşı mübarizə çerçevesində Türkiye Silahlı Qüvvələrinin sırasından 23.364 hərbçi xaric edilib. Bunu Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 14-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 26-29 dərəcə isti, Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 754 mm civə bununla 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-75, gündüz 45-55% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə, arabir güclənən şimal qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 22-23, cənub çimərliklərində 23-24 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında iyulun 14-də bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə və səhər bəzi şimal və qərb rayonlarında leysan xarakterli intensiv olacağı və dolu düşəcəyi ehtimal var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 17-22 dərəcə isti təşkil edəcək. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.